Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində deməli, bax hal-hazırda siz həmin yolu görürsünüz. Avtozavod yolundan, avtozavoddan Gülüstana gedən yoldur. Bax bu sözünün deməli bu Astanovkada 3, 4, bir də ki 19 nömrəli marşrutlar dayanır. Astanovkanın yanında, dayanacağın yanında. Qarşıda da bax bu yolu yenidən göstərirəm. Yəqin ki şəhərin çox hissəsi bu ərazini tanıyır. Yenidən bax bu yol deməli Gülüstana gedən yoldur. Bu yol isə deməli şəhərdən gələn yoldur. Gəncə Avtomobil Zavodunun qarşısından keçən yoldur. Bax həmin yoldur. Deməli bu yolun kənarında dayanacağın yanında 3, 4, 19 nömrəli marşrutlar şəxsən özüm görmüşəm. Şəxsən hal-hazırda indi yoxdur. Bax indi 4 keçdi videonun əvvəlində. Bax burada gördüyünüz 5 sot torpaqda bir zal, 3 otaq olan. Deməli indi mən sizə işığın sayğacını göstərəm, qazın sayğacı. Deməli ondan başqa onu da deyim ki, Uqlavoy torpaqda hal-hazırda 3 nömrəli marşrut görürsünüz, 19-da keçdi. 4 də bayaq keçdi. Deməli su sayğacı, deməli bax bu gördüyünüz asfaltın qurtaracağında, yəni Uqlavoyda orada qazın, bir də suyun sayğacı var. İşıq sayğacını da sizə göstərdim. 5 sotdur. Yolun kənarındadır. İndi isə məhəlləyə daxil oluram. Dediyim kimi bir zal 3 otaqdır. Hal-hazırda bağçasını görürsünüz. Bax belə bir yarım tikilisi var. Konkretni onu deyə bilərəm ki 5 sotdur. Yenidən evin xarici görünüşünü görürsünüz. Sənədi sərəncamdır, arxiv arayışı var. Qiyməti 68 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Gördüyünüz kimi yaşayış yoxdur. Bu hər bir tərəfdən çox üstün bir əlamətdir. Yəni ona görə ki, satışdan sonra tez köçmək mümkündür. Alıcı üçün nəzərdə tutdum, yəni gələcəkdə. Bax, mən sizə deməli zalın ölçüsünü deyirəm, 3-ün 6-yadır. Sağ tərəfdə otaqlardan biridir. Bax necə görürsünüz bu cür də var. Buranın ölçüsü 5-in 5-ədir. Sənədi sərəncamdır, arxiv arayışı var. Gördüyünüz kimi bax bütün deməli işıq, qaz, su xətləri çəkilib. İndi isə mən sizə mətbəxini göstərəm. Mətbəxin ölçüsü 3,5-ın 4-ədir. Bax necə görürsünüz bu cür də var. Sol tərəfdə hamamını görmək mümkündür. 2-nin deməli bir yarımadır, yaxud da 2-nin 2-yədir. Bax təxminən bu cürdür. Baseynisi də olmalıdır. Sözünüz yadımdan çıxıb baseynisi nə qədərdir. Ancaq baseynisi də olmalıdır. Buranın ölçüsü isə 4-ün 4-ədir. Bax ikinci otağı mən sizə göstərirəm. Dediyim kimi qiymətin 68 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Buranın ölçüsü isə 4-ün 5-ədir. Harada yerləşmək haqqında sizə məlumat verdim. Sənədlər haqqında da yəqin ki, yenidən təkrar edirəm. Deməli sərəncamdır, arxiv arayışı var, layihəsi var. Bax konkretni buranın yolun kənarıdır. Bax belə sizlərə uğurlar.